Səidə, Ulvira və başqa 10 nəfər məni aparıcı kimi qəbul etməsə belə, bu heç nəyi dəyişmir. Bu sözləri Yeni Sabaha açıqlamasında aparıcı Tarix Əliyev deyib. O, Səidə Bəkir qızını nəzərdə tutaraq qeyd edib. Açığı jurnalist ixtisasını bitirməmişəm. Amma artıq 10 ildir televiziyadayam və bu sahədə müəyyən təcrübə toplamışam. Səidə məni özü ilə eyni səviyyədə görmür. Çünki o siyasi aparıcılardandır və peşəkar aparıcı kimi tanınır. Amma sual yaranır. Bu nəyi dəyişir? Fakt budur ki, bir çox aparıcının televiziya efirində deyə bilmədiyi mən deyirəm. Məhz buna görə də Səidənin sözlərindən incimirəm. Çünki onunla aramızda nə yaxın münasibət var, nə də hər hansı bir şəxsi əlaqə. Sadəcə salam, sağ ol. Bilirəm ki, o sözləri məni qıcıqlandırmaq niyyəti ilə deməz. Üstəlik, Səidə son günlər bir sıra problemlərlə üzləşib. Ona görə də haqqımdakı fikirlər pis niyyətlə və ya məni qıcıqlandırmaq məqsədi ilə deyil. Sadəcə o anın emosiyası ilə səsləndirilib. Qeyd edək ki, aparıcı Səidə Bəkir qızı Tarix Əliyevi aparıcı deyil, prodüser kimi qəbul etdiyini bildirib.